dedi Abbas. Yıxılma qumların üstünə, canan öbün qucağına bağla. O qan dolan gözün acdi, nənə gəlmərəm qucağına, nənə. Bala, niyə gəlməyirsən? Sən də mənim oğlumsan, Abbas. Dedi nənə, Mədinədə bacım Zeynəb mənə tərif eləyib, nənə. Nənə səni qoyub la qapı ilə divar arasında. Ay lələ, ay lələ, ay lələ. Nənə qabırqaların sınıb, sinə və mismar deyib, yaralısan, yaralısan. Dedi bala, əgər gəlməysən qucağıma, çağır oğlu elən qardaşımı gələr. Zeynəb deyə, Əbi Abdillah, hər şəhidin səsini alardı xeymələrdən, şükr elərdi Allaha. Allah yolunda bir dənə də qurbanı verdim. Amma qardaşı ölənlər məni bağışlasınlar. Amma deyə, o zaman ki, Əbəlfəzin səsini aldı. Və in kəsərə alə vəchil Hüseyn, deyə, gördüm, qardaşım Hüseynin rəngi saraldı. Yavacalı dedi Zeynəb, Zülcənahimi gətir. Dayə Bəlfəzimi öldürdülər, evim yıxıldı Zeynəb. Bilməyəm necə gəldi. 7 qədəm qalandı, elə sürünə-sürünə gəldi. Əbəlfəz Alana in kazara zahri ve qalladi lati ve recai. Kardeş day senden sonra belim sındı ya Belfaz. Az gözlerin geldi mekha. Başı bir yerlerden alam. Etrafimi düşmen alım. Dur razı olma tək qalam. Dur razı olma tək qalam. Düşüb qolların bədəndən qardaşlar Ali. Qalıb gül cismin bu nəxlistanda yaralı. Susuz səqqa David, susuz səqqa xeymədə yol gözlü rüqəyə. Deyir Allah, tez nədir rubabim marali. Hüseynin səsinə səs verə. Ələm dar əməl fə vəfada. Kəsin ehtiyacı var desin ha. Beyad beynul haramin. Əllər gətirsə ha. Dədi məndən bəs olsun. Qeyrət üzə çoxansa məni bağışlı unaya Bəlfəzlər. Sərbazan məktəb ol Əbbas. Az bəs ki səyyad ox vurur. Az bəs ki səyyad ox vurur. Ümbül bənin əslaninə. Acizdir hər hazik təbib, bu yarələr dərmanın, bu yarələr dərmanın. Əbbas, əlisinsun, əlisinsun, alnua üşpər oxvıranı. Yaralı, yaralı, yaralı.
alesin sun alnuva üşver oxvranın gözün çıxsın gözləri və qan dolduranın Abbas qəhrəman qardaş yorulmazdın qəhrəman qardaş heç zaman sən zəlil olsun şirimi meydanda yoranın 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 Vefa Vefadar Şefaya hemeyi merizan ucadı اول فاز به هر جا میرسد بوی اول فاز جام مست از گل روی اول فاز بنفشه با تمام دل رو بایی ندارد اترگی سوی اول فاز هزاران سوسن و یاس و شقایق نمی ارزد به یک موی اول فاز هلال نو هلال نو اگر خواهی ببینی نگه کن تا بود هر محفلی را یک سخنگو بود زینب سخنگوی ابل فیض بنا دو مریضون طرف مریضی دارم اندر کنج خانه کنج خانه شفا خواهد ز داروی